Salam uşaqlar, bugünkü dərsimizin mövzusu üzvi kimya nəyi öyrənir mövzusudur. İlk öncə təqdimatımı bu suallarla başlamaq istərdim. Üzvi kimya nədir? Üzvi kimya nəyi öyrənir? Hələ qədim dövrlərdə insanlar bir sıra üzvi maddələrin alınması və istifadəsi baxımından olduqca geniş təcrübəyə malik idilər. Belə ki, onlar sirkə, alkoqollu içkilər, sabun, bir çox ətirli efir yağlarının necə hazırlanmağın yollarını bilirdilər. Hətta onlar bitkilərdən necə təbii boyalar hazırlamağı da bacarırdılar. 9-cu əsrdə Ərəb alimi Ər-Razi o dövrdə tanınan bütün maddələri 3 qrupa bölmüşdü. Torpaq, yəni mineral, bitki və heyvan. Artıq 19-cu əsrdə üzvi kimya elmi müstəqil bir nəzəri elm kimi meydana gəlmişdi. Ancaq bu elm, elmlərin ən qədimi hesab olunur. 9-cu əsrdə alimlər belə hesab edirdilər ki, üzvi maddələri laboratoriyada sintez etmək mümkün deyil. Onlar yalnız canlı orqanizmlərdə həyati qüvvənin təsiri ilə yarana bilirlər. O dövrdə vitalizm nəzəriyyəsi, yəni vita, həyat mənasını bildirən bir nəzəriyyə olmuşdur. Vitalizm nəzəriyyəsi ilk dəfə 19-cu əsrin birinci yarısında İsveç kimyaçısı Bergman tərəfindən kəşf edilmişdir. 9-cu əsrə qədər maddələri mənşəyinə görə qeyri-üzvü və üzvü maddələrə bölürdülər. Qeyri-üzvü maddələr o dövrdə, məsələn, su, mis, dəmir, karbon, oksigen, duz, sulfat turşusu kimi maddələrlə tanınırdı. Üzvü maddələr isə, məsələn, metan qazı, neft, şəkər, spirt, nişasta, yağ, oduncaq kimi maddələrlə tanınırdı. Artıq 1807-ci ildə üzvi kimya elmi İsveç kimyaçısı Jens Jakob Berzelius tərəfindən kəşf edilmişdir. O, canlı orqanizmlərdən alınan maddələri, üzvi maddələr, onları öyrənən elmi isə üzvi kimya elmi adlandırmışdır. 1824-cü ildə isə Alman kimyaçısı Friedrich Wöhler qeyri-üzvi maddələrdən oksalat turşusunu və sidik cövhərini sintez etmişdir. 1845-ci ildə Alman kimyaçısı German Kolbe ilk dəfə süni yolla sirkə turşusunu sintez etmişdir. 1854-cü ildə ilk dəfə Fransız kimyaçısı Marcelin Berthelot yağlar və qarışqa turşusunu sintez etmişdir. 1861-ci ildə isə ilk dəfə Rus kimyaçısı Aleksandr Mikhailovich Butlerov şəkərə bənzər maddə sintez etmişdir. Adları çəkilən bu görkəmli alimlərin 19-cu əsr üzvi kimyanın inkişafında böyük əməyi olmuşdur. Bu alimlərin köməyi ilə bəzi üzvi maddələr və ya üzvi birləşmələr sintez edilmişdi. Bəs onda bu üzvi birləşmələr nə cür maddələrdir? Üzvi birləşmələr bitki və canlı orqanizmləri təşkil edən üzvi maddələrdir. Ekranda üzvi birləşmələr təsvir olunur. Bəs onda belə bir sual meydana çıxır. Görəsən, bu üzvi birləşmələr hansı kimyəvi elementlərdən ibarətdir? Əlbəttə, bu sualın cavabı çox sadədir. Yadda saxlamalıyıq ki, əksər üzvi birləşmələr 3 kimyəvi elementdən, yəni karbon, S, oksigen, O və hidrogen, H elementlərindən ibarətdir. Bəzi üzvi birləşmələrin tərkibinə bu 3 elementdən əlavə azot, N kimyəvi elementi də daxildir. Nümunə olaraq amin turşuları və zülalları buna misal göstərmək olar. Üzvi birləşmələr karbon elementinin birləşmələri olduğu üçün məhz üzvi kimya karbon elementinin birləşmələrini öyrənir. Üzvi kimyada sadə tərkibli üzvi birləşmələr olan karbohidrogenlər öyrənilir. Karbohidrogenlər yalnız karbon və hidrogendən ibarət
sadə tərkibli üzvü maddələrdir. Üzvü kimya, üzvü birləşmələrin tərkibi, quruluşu, xassələri və alınma üsullarını öyrənən elmdir. Üzvü maddələr mənşəyinə görə 3 qrupa bölünür. Təbii, süni və sintetik üzvü maddələr. Təbii üzvü maddələrə nümunə olaraq neft, təbii qaz, bitki və kərə yağları, təbii kauçuk, pambıq, ət, yumurta, süd, pendir, nişasta, sirkə, turşusu, meyvə tərəvəzlər də təbii üzvü maddələrin tərkibinə daxildir. Bəs süni üzvü maddələr necə alınır? Süni üzvü maddələr təbii üzvü maddələrin kimyəvi emalı ilə alınır. Nümunə olaraq, süni ipəklər olan asetat və viskoz ipəkləri, yanmayan kino və fotoplyonkalar, tüstüsüz barıd və s. selülozanın çevrilmələri nəticəsində alınan süni üzvü maddələri göstərmək olar. İndi isə gəlin, sintetik üzvü maddələrlə tanış olaq. Belə maddələr sintetik yolla alınır. Yəni, sadə molekulların bir-biri ilə birləşərək daha mürəkkəb quruluşlu molekullar əmələ gətirməsi ilə alınır. Nümunə olaraq, rezin, sintetik kauçuk, sintetik yuyucu vasitələr, plastik kütlələr, sintetik liflər, dərman preparatları. Hal-hazırda 25 milyondan çox üzvü maddə mövcuddur. Sənayedə üzvü maddələrin alınmasında əksər hallarda neft, təbii qaz, daş kömür, oduncaq kimi təbii xammaldan, eləcə də kənd təsərrüfatı məhsulları və hətta kənd təsərrüfatı istehsalının tullantılarında da geniş istifadə edilir. Üzvü kimya, bitki və canlı orqanizmləri təşkil etdiyi halda, ta qədimdən bugünümüzə dək üzvü kimyasız yaşamaq mümkün deyil. Bir sözlə, həyatımızı üzvü maddələr olmadan təsəvvür edə bilmərik. Bununla da biz sizinlə bugün uşaqlar üzvü kimya nəyi öyrənir mövzusu ilə tanış olduq. Sağ olun, diqqətiniz üçün minnətdaram.